Yarat Müasir İncəsənət Mərkəzində Azərbaycanın milli balet sənətinin klassik dühalarından olan xalq artisti Leyla Vəkilovanın xatirəsinə həsr edilən Qanadlı Xatirələr sənədli filmi təqdim olunub. Aran Film Yaradıcılıq Mərkəzinin istehsalı olan ekran əsərində incə ruhlu sənətkarın həyat və fəaliyyətindən bəhs olunur. Leyla Vəkilova dünyasını dəyişəndən bu günə qədər onun haqqında heç bir film çəkilməyib, təəssüflər olsun ki. Və bu mənada hesab edirəm ki, Qanadlı Xatirələr filmi bu boşluğu dolduracaq və hər zaman Leyla Vəkilovanı özündə yaşadacaq, unutmağa qoymayacaq. Leyla Vəkilova klassik dünyəvi balet elementləri ilə milli rəqslərimizin hərəkətliliyini ustalıqla birləşdirə bilən və onu öz ifasının estetik hüsnünə çevirən sənətkar olub. Leyla xanım haqqında olan materiallar o qədər zəngin onlar məndə saxlanılır və mən qərara gəldim ki, film çəkmək lazımdır. Artıq 90 illiyi keçib və gözəl də bir film alınıb. İsti gözəl bir film alındı və mən çox şadam ki, bu günü gördüm, bu günə gəldik, çatdıq. Görkəmli balet ustası 8 yaşında Bakı Xoreografiya Məktəbinə daxil olub. Əvvəlcə Tatyana Amirago və Ədilə Almazsadənin, son siniflərdə isə görkəmli balet ustası və pedaqoq Qəmər Almazsadənin rəhbərliyi ilə sənətin incəliklərinə yiyələnib. Leyla Vəkilova sevənlərinin xatirəsində qayğıkeş ana, sadə, səmimi Azərbaycan qadını kimi qalıb. Azərbaycan balet sənətinin parlaq siması ömrünün sonuna dək Bakı Xoreografiya Məktəbində klassik rəqslər fənnindən dərs deyib və 1992-ci ildən həm də bu təhsil ocağının bədii rəhbəri olub. O, 1976-1982-ci illərdə Azərbaycan Dövlət Rəqs Ansamblının rəhbəri vəzifəsində çalışıb.